Vətənini canında çox sevən və öz sağlığını vətən uğrunda itirən qazi, ehtiyatlı olan zabit Rıza Səfərsoya azadlıq tələb edirik. İlham Əliyev, şərləmə, öldürmə, azad et. Bütün siyasi məhbuslara azadlıq tələb edirəm. Qarabağ qazisi ehtiyatlı olan kapitan Rıza Səfərsoylunu azad etməyi bir vətəndaş kimi tələb edirəm. Qarabağ qazisi Azərbaycan ordusunun ehtiyatlı olan zabiti 2-ci qrup Əli, hansı ki sağlamlığını bu vətən uğrunda qurban vermiş Rıza bəy Səfərsoy şərlənərək həbs edilmişdir. Rıza bəy Səfərsoy hal-hazırda məhkumluq həyatı yaşayır. Rıza bəy Səfərsoy haqqın ədalətin yanında olduğu üçün şərlənərək həbs edilib. Mən bir vətəndaş olaraq Rıza bəyin azadlığını tələb edirəm. Rıza bəyi tezliklə azad edin.